izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Fransa Prezidenti Emmanuel Macron Dağlıq Qarabağın Azərbaycan ərazisi olduğunu etiraf edib. Yeni Sabah.az haber verir ki, bu barədə Paris Azərbaycan evinin rəhbəri Fransada Azərbaycanın Dostları Asosiasiyasının baş katibi Mirva Arif Ədəliyeva özünün Facebook sosial şəbəkəsində məlumat verib. Beynəlxalq hüquqa əsasən Birləşmiş Millətlər Təşkilatı tərəfindən Dağlıq Qarabağ ve digər rayonlar Azərbaycan ərazisi kimi tanınır. Buna görə də suveren dövlətdən istəyi yoxdursa bu məsələyə qarışmayın deyə Macron etiraf edib. Faut bien voir dans le droit international ce qui se passe au Karabakh et dans les sept provinces tel que c'est reconnu par les Nations Unies, c'est un territoire azéri. Et donc vous n'intervenez pas s'il n'y a pas une demande de l'État souverain. Nous sommes intervenus. Dağlıq Qarabağ ve ətraf rayonlar Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Yeni Sabah.az RIA Novosti agentliyinə istinadən xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Rusiya bir telekanalına müsahibəsində bildirib. Putin Ermənistanın belə qondarma Dağlıq Qarabağın müstəqilliyini ve suverenliyini tanımadığını xatırladıb. Bu o demektir ki, beynəlxalq hüquqa əsasən Dağlıq Qarabağ ve ətraf rayonlar Azərbaycan Respublikasının ayrılmaz tərkib hissəsidir. İşğaldan azad olunmuş ərazilərimizə yeni nəfəs verilir. Oxu24.com haber verir ki, sosial şəbəkələrdə yayılmış məlumata görə Şuşada ilk çörək sexi fəaliyyətə başlayıb. Bildirilir ki, artıq orada xidmət çəkən hərbiçilərimizə isti çörək çatdırılacaq. Həmin görüntüləri təqdim edirik. Gözəl, isti. Azərbaycan hünərli ordusu üçün, igid ordusu üçün bərəkətli çörək. Aşağılar Azərbaycan Fövqəladə Hallar Nazirliyi tərəfindən Rusiya Fövqəladə Hallar Nazirliyinin Azərbaycan Respublikasının Şuşa və Xankəndi şəhərlərinə göndərdiyi humanitar yardımın Samur Sərhəd Keçid məntəqəsində qarşılanaraq müşahidi təşkil olunub. Yeni Sabah.az xəbər verir ki, noyabrın 22-sində Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyi tərəfindən Azərbaycanın Dağlıq Qarabağ bölgəsinə göndərilmiş 27 yük avtomobilindən ibarət humanitar yardım kervanı Samur Sərhəd Keçid məntəqəsində Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi tərəfindən qarşılanaraq yol boyu müşahidi təşkil olunub. Tikinti materiallarından ibarət humanitar yardımın yarısının Şuşa şəhərinə, digər yarısının isə Xankəndi şəhərinə çatdırılması nəzərdə tutulur. Bu millət çox əziyyət çəkdi. Bir daha o günləri görməsin. Yeni Sabah.az xəbər verir ki, bu sözləri Türkiyə Daxili İşlər Naziri Süleyman Soylu deyib. Bizim dəyərli prezidentimiz istəyir ki, İraqda, Suriyada, Liviyada, Qarabağda, Kipirdə, Balkan yarımadasında, yəni ətrafımızdakı coğrafiyada huzur olsun. Biz müsəlman ölkələriyik. Dünyaya yalnız yaxşılığımız dəyə bilər, Soylu bildirib. Rusiya Müdafiə Nazirliyi Dağlıq Qarabağdakı sülh məramlı əməliyyatlar zonasının yenilənmiş xəritəsini öz rəsmi saytında yerləşdirib. Noyabrın 21-inə olan situasiyanı əks etdirən bu xəritəyə əsasən Rusiya sülh məramlıları Ağdam ərazisindəki müvəqqəti müşahidə postlarını götürüb.
Xatırladaq ki, Ağdam rayonu üç tərəfli bəyanatın şərtlərinə uyğun olaraq noyabrın 20-sində Azərbaycanın nəzarətinə qaytarılıb. Ordumuzun zirehli texnika və tank bölmələri, habelə moto atıcıları rayon ərazisinə daxil olaraq müəyyən olunmuş mövqeyləri tutublar. 20 noyabr 2020-ci il Ağdam. Rusiya sülh məramlı qüvvələrinin komandan müavini General Volkovla Azərbaycan Müdafiə Nazirinin müavini General Leytenant Kərim Vəliyev xəritə üzərində tərəflərin mövqelərinin harada yerləşəcəyini müzakirə edir. Bundan əvvəl Rusiya sülh məramlılarının Ağdam ərazisində müvəqqəti müşahidə postları yerləşdirilmişdi və belə məlum olur ki, rayonun Azərbaycanın nəzarətinə verilməsi ilə bir vaxtda həmin postlar da ləğv edilib. Hazırki xəritəyə əsasən Rusiya sülh məramlılarının postları Laçın dəhlizi boyu, Ağdərəni əhatə edən Şimal Məsuliyyət Zonası və Əsgəranı, Xocavənd rayonunun qalan ərazilərini əhatə edən Cənub Məsuliyyət Zonası boyu yerləşdiriliblər. Kəlbəcər rayonunda isə Xudavənd Manastırı Vəngli kəndi ətrafında bir müşahidə postu var. Nikol Paşinyan nəinki məğlubiyyətimizin, xəyanətimizin, həm də alçaldılmış dövlətçiliyimizin rəmzidir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu sözləri Daşnak Sütün Erməni İnqilabı Federasiyası Ali Şurasının üzvü Lilit Qalstyan Facebook səhifəsində yazıb. Paşinyanı istefaya səsləyən Qalstyan, Nikola baxıram solğun və bədbəxt sifəti, qorxmuş səsi ilə Rusiya nümayəndə heyətinə nəsə deməyə çalışırdı. Bu məqamda Nikol nəinki məğlubiyyətimizin, həm də alçaldılmış dövlətçiliyimizin rəmzidir, deyə qeyd edib. Ümumdünya Səhiyyə Təşkilatının xüsusi elçisi David Naborro 2021-ci ildə Avropada COVID-19 pandemiyasının 3-cü dalğasının baş verə biləcəyi barədə xəbərdarlıq edib. Bu barədə Badener Tagılbat məlumat yayıb. Onun sözlərinə görə, Avropa ölkələri 1-ci dalğanı nəzarətə aldıqdan sonra 2-ci dalğanın qarşısını ala bilməyib. Onlar yay aylarında zəruri infrastrukturu qurmaq imkanını əldən verdilər. İndi 2-ci dalğa baş verir. Əgər onlar lazımi strukturu indi qurmasalar, onlarda gələn ilin əvvəlində 3-cü dalğa olacaq, deyə Naborro bildirib. Sevilən aktrisa, xalq artisti Səfura İbrahimova evində huşsuz vəziyyətdə tapıldı. Ölkəaz xəbər verir ki, bu barədə jurnalist Əli Novruzəliyev məlumat verib. 2-3 gündür ki, xəbər yox idi. Tənha yaşayan aktrisa nə çölə çıxır, nə də telefonuna zəng çatırdı. Bugün qonşularının və yaxınlarının fəhiyyən və polis əməkdaşlarına müraciətindən sonra onlar aktrisanın yaşadığı mənzilin qapısını açmağa müvəffəq olublar. Səfura İbrahimova evində huşsuz vəziyyətdə tapılıb. Hazırda aktrisanın vəziyyəti yaxşıdır. Məlumat üçün bildirək ki, aktrisa uzun müddətdir tək yaşayır. Sadıqov torpaqların işğaldan azad olunması ilə bağlı bunları söyləyib. Hamımızın gözü aydın olsun. Qarabağ komandası öz meydanında oynaya bilmirdi. Bu beynəlxalq maçlarda daha çox qabardılırdı ki, komanda doğma şəhərində və meydanında çıxış edə bilmir. Biz artıq bu günləri görürük, böyük zəfərdir. Ali Baş Komandan, ordumuza, zabitlərimizə və əsgərlərimizə dərin təşəkkürümü bildirirəm ki, bizə bu sevinci yaşadırlar. Hərdən mənə yuxu kimi gəlir, deyirəm ki, doğrudan bu torpaqları işğaldan azad etdik. Bu cür möhtəşəm qələbə qazandıq. Böyük zəfər qazanmışıq. Bütün Qarabağlıları və xalqımızı ürəkdən təbrik edirəm, fəxr edirəm və qürur hissi keçirirəm ki, Azərbaycanlıyam. Thank you.